Fil suresi birinci ayede Rabbinin fil sahibine neler ettiğini görmedim mi? Ha. Ayesinde görmedim mi kime deyilir? Çünkü Allah Resulü sallallahu aleyhi ve sellem özü fil ilinde doğulub. Bəli. Elem tera keyfe fe'al rabbuka bi ashabil fil. Rabbinin daha doğrusu Arabi dilde desek fil ashabına, fil sahiplerine ne ettiğini görmedin mi? Resulullah sallallahu aleyhi ve sellem de fil ilinde doğulup bunu göre de bilmezdi, körpe uşaqdı. Bu ne ter olur? Arap dilinin zenginliği, Arap dilinin mana ifade eleme gücü, bak bu elə olubdu. Bu şəkildə deməklə Allah subhanahu ve teala fil hadisəsinin də baş vermiş gerçək bir hadisə olduğunu burada qeyd edir. Yəni bu fil hadisəsi gerçək şəkildə baş vermiş, mütəvatir şəkildə ötürülmüş, nəql edilmiş bir hadisədir. Ona görə də Allah subhanahu ve teala bu hadisənin tarixdə baş vermiş bu əhvalatın 100% olduğunu insanlara, bugünkü biz insanlara və bizdən sonraki və bizdən əvvəlki insanlara çatdırmaq və ey insanlar, bu hadisə həqiqətən baş vermiş bir hadisədir. Bunu dərk eləyin, bunu anlayın demək üçün, deyərək daha doğrusu, onu fil sahibinə nələr oldu, görmədim mi deyə qəti bir şəkildə nədir? Xəbər verir Rəsuluna, yəni sual edərək, ələm təra görmədim mi? Sual edərək mənanı gücləndirir. Buna bənzər başqa bir misal çəkə bilərəm. Yenə ayət-i kərimə var Quranda, əstəğzubillah, ələm yarav kəm əhləknə min qablihim. Ələm yarav kəm əhləknə min qablihim. Görmədilərmi? Görmədilər mi ki, onlardan əvvəl biz nə qədər insanlar həlak etdik? Bizdən əvvəl həlak edə onları gördük mü biz? Ya ərəblər olsun. Lut qövmünü, Səmud qövmünü, Ad qövmünü, Nuh qövmünü, Firavunu, ondan sonra nə bilim o birisiləri. Allah onları həlak etdi. Onları biz gördük mü? Görmədik. Amma Allah subhanahu taala görmüş kimi xitab edir. Ələm yərav, görmədilər mi? Kəm əhləknə min qablihim, onlardan əvvəl nə qədər insan biz həlak elədik? Görmədilər mi? Başqa bir misal çəkirəm Quran-ı Kərimlə. Əstəğzubillah, qad ətə əmrullahi fələ təstəcilu. Qad ətə əmrullahi. Ətə əmrullahi, əstəğfurullah. Ətə əmrullahi. Ətə əmrullahi fələ təstəcilu. Allahın əmri gəldi. Yəni Allahın işi o günkü, o qiyamət günü. Allahın işi yəni məsələsi, yəni insanlığın o qiyamət məsələsi gəldi. Hələ qiyamət qopmayıb, amma Quran deyir ki, gəldi. Ətə əmrullah. Yəni bütün bu şeylər bizim düşüncəmizdə zaman, məkan məhdudiyyətinlə anlaşılan şeylər Ərəb dilində zəngin, Ərəb dilində zəngin məna çalarının, məna ifadə eləməyinin üsullarının şəkilləridir. Allah subhanahu taala filinin həqiqətən baş verdiyini bildirmək üçün bu şəkildə Rəsuluna görmədim mi deyə xitab edir. Yəni, sanki görmüş kimi. Yəni, o dərəcədə məsələ gerçək hadisə baş vermiş və real bir hadisədir. Ona görə.